Demokratik Qüvvələrin Birliyi Milli Şura bu gün növbəti mitingini keçirib. APA-nın məlumatına görə, aksiya Yasamal rayonu ərazisindəki məhsul stadionda baş tutub. Bakı şəhəri icra hakimiyyəti ilə razılaşdırılmış mitingin təhlükəsizliyi polis tərəfindən təmin edilib. Bakı şəhər baş polis idarəsi də miting barədə məlumat yayıb. İdarədən bildirilib ki, aksiyada 1000 nəfər iştirak edib. İctimai asayişin və hüquq qaydasının kobud şəkildə pozulması halları qeydə alınmayıb. Şərəf əyilməkdən 7 qat olub, Xocalı, Füzuli, Ağdam, Zəngilan, bəlkə 50 yerə sunan sat olub, yenə yön var idi Bay Tarazada, indi Türemşikdə deputat olub, biz belə azadlıq istəməmişdik. Aşığış şeş atdı oyunbazların. Olmaq üçün gəlir. Hər bir insana həyat adlı möcüzə bir dəfə qismət olur. Bir dəfə nəsib olur. Və xoşbəxt olmaq hər kəsin təbii haqqıdır. Uca Tanrı Azərbaycana xoşbəxt olmaq üçün hər bir şeyi bəxş edib. Allah Azərbaycan xalqına zəngin sərvətlər verib. Xalqımız fədakardır, zəhmətkeşdir, əzimkardır. Amma niyə bu qədər zəngin təbii sərvətlərin sahibi olan millət, niyə neft və milyardlar sahibi olan sizlər bu qədər təbii sərvətin, bu qədər zəngin səltənətin gerçək əsl sahibi olan sizlər Azərbaycan xalqının böyük əksəriyyəti niyə yoxsulluq içindədir? Niyə aciz durumdadır? Məzlum durumdadır? Niyə insanlarımız özünün minimum ehtiyaclarını ödəyə bilmir? Niyə insanlar işsizdir, yoxsuldur, səfalət həyatı yaşayır? Bütün bu sualları ünvanlayacağımız bir ünvan var. Azərbaycan hakimiyyətidir. Və biz bugün Azərbaycan hakimiyyətindən hesab soruruq. O gün Qiyas İbrahim son sözündə dedi, bizə deyirlər ki, siz özünüzü dərin bir quyuya salmışsınız. Qiyas isə dedi, bəli, bizi özümüzü dərin bir quyuya özümüz düşmüşük. Ona görə düşmüşük ki, o quyunun suyunu çıxardaq. Bu hakimiyyətin zil zibillərini o quyunun suyu ilə yuyaq. Bu xalqı təmiz, saf su ilə təmin edək, azadlıq verək. Bir də ki, Qiyas son sözünü deyəndə demişdi ki, ya son sözündə dedi ki, biz haqqın yanındayıq, doğruların yanındayıq. Doğruların yanında olan oğulların üzərindən tanıyıram. Bir çoxlarınızı seçim ölkələr üzərindən tanıyıram. Bəzilərinizlə şəxsən tanışım. Bizə müraciət edirsiniz ki, daha böyük mitinglər üçün. Daha böyük mitinglərin təşkili üçün sizlər kömək edə bilərikmi? Bəli, edə bilərsiniz. Bizim birliyimizlə. Bizim birliyimiz üçün nə mümkünsə edə bilərsiniz. Azərbaycanın mərd oğul və qızları hər cür maniyələri aşan
qorxusuna qalib gələn, haqqa dayaq olan, bu meydanı dolduran mərd insanlar salamlayıram sizi! Buradan canlı yayımı dayandırdılar. İnternetin sürətini saldılar. Təşkilatçıları həbs etdilər. Hörmətli aktyorumuz da daxil bir neçə nəfəri işdən çıxardılar. Yüzlərlə təşkilatçını polisə aparıb hədələdilər. Çünki rəqabətə hazır deyillər. Çünki haq sözdən qorxurlar. Amma siz bacardınız. Bu meydanı yerdən doldurdunuz. Eşq olsun sizlərə. Bu xalq nə istədi sizdən? Mənim xalqım onsuz da zəhmət keçdim. Daşdan da pul çıxarmağı bacarır. Boş əllə, boş ciblə, milyonlarla insan üz tutur Rusiya çöllərinə, Ukraynaya, Türk. Bəs sizdən nə istəyirdi ay oğurlar hakimiyyəti? Deyirdi ki, mənə iş yeri imkanı yaradın. Əli qolumu bağlamayın. Mənə adam kimi 5-6 faizlik kredit verin. Məni soymayın. İqtisadiyyatı monopoliyaya almayın. Amma siz neynədiniz əvəzində? Neynəmişdi bu millət sizə ki? 100 milyardlarını mənimsədiniz, doymadınız, əl qolunu bağladınız, tez kəsi işləməyə qoymadınız, iş yerlərini bağladınız, bu xalqı aclığa, səfalətə siz hökmətdiniz. Ona görə də bilin, agah olun, müvəqqəti olaraq o polis dəyənəklərinə arxalanıb bu zülmü davam edə bilərsiniz. Əlbəttə ki, mənim xalqım bir gün toparlanıb sizdən mütləq izahat istəyəcək, mütləq məsuliyyət tələb edəcək.